2016-cı il hansı mühüm siyasi hadisələrinin yadda qalıbdır? Tabii bəy, indiki durumda hər şey siyasətə aiddir. Formal olaraq deyə bilərik ki, misal üçün Dağlıq Qarabağ məsələsi, bəziləri bunu konfliktlərə, beynəlxalq təhlükəsizliyə aid edir, bəziləri bunu xarici siyasətə aid edir. Ancaq şəxsən mənim aləmdə bizim üçün xarici siyasət bu Suriyada baş verənlərdir, Ukraynada baş verənlərdir. Dağlıq Qarabağ bu xarici siyasət deyil. Bu da 2016-cı ilin ən mühüm hadisələrindən biridir ki, Azərbaycan ordusu ilk dəfə olaraq öz üstünlüyünü sübut elədi, torpaqları azad eləməyə qadir olduğunu sübut elədi. Bu bütün danışıqlarda da vəziyyəti dəyişdi, durumu dəyişdi, Ermənistanda da, Minsk qrupunun içində də və böyük bir proseslərə təkan verdi. Biz onların şahidiyik və onlar hələ 2017-ci ildə biz onların nəticələrini yəqin ki görəcəyik. Hər halda 2017-ci ildə ya biz mərhələli plana imza atıb sülh yolundan torpaqları qaytaracağıq. Əgər Ermənistan hakimiyyəti ağlarını başlarına yıxsalar, onlara olan böyük təsirlər, həm xaricdən, həm daxildə vəziyyət onları buna vadar etsə, ya da ki, Azərbaycan ordusu o torpaqları özü azad etməyə məcbur olacaq. Ya da sosial-iqtisadi böhran. 2015-ci ildə başladı, 2016-cı ildə davam etdi. İndi hər bir Azərbaycanlı Qarabağ məsələsindən, torpaq məsələsindən yanaşı bu məsələ çox maraqlandırır. Hər bir ailəyə aiddir, hər bir Azərbaycan vətəndaşına aiddir. Və bu vəziyyətdən çıxış yolu da birbaşa daxili siyasətə də təsir edəcək. Biri var, hakimiyyətin atdıqları adımlar əgər effektli olsa, sosial-iqtisadi durum yaxşılaşmağa başlasa, bu bir nəticə verəcək. Yox, bunu bacarmayacaqlarsa, mən sizə açığını deyim, çox şübhə ilə yanaşıram. Onların proqramlarına baxıram, onların təşriflərinə baxıram, o yol xaritəsi məsələsi və digər. Görürəm ki, onların da aqibəti elə 10 illərdən əvvəl imzalanmış sənədlər aqibətinə bənzər ola bilər ki, regionların inkişafı, orta sinifin ya da kişi biznesin dəstək və s. proqramların nəticəsi nə oldu? Elə bu proqramların da nəticəsi həmin ola bilər. Böyük ehtimalla ona görə həmin kadrlar bunu hazırlayırlar, həmin kadrlar da bunu həyata keçirirlər. Ancaq bu məsələlərdən sosial-iqtisadi durumdan hökumət nə cür çıxacaq? O birbaşa daxili siyasətə təsir edəcək. Əgər bu effektli olmasa və əhalinin, vətəndaşların durumu daha da pisləşsə, onda yeni sosial sifarişlər formalaşacaq. Yeni sosial sifarişlər əsasında siyasi sifarişlər formalaşacaq. İqtidar müxalifət münasibətləri bir çox hallarda bundan asılı olacaq. Ona görə də 2016-cı ildə bizi təbii ki bir çox siyasi məsələlər narahat edirdi. O cümlədən həbs olan insanların taleyi, onların bir qismini azad etdilər, ancaq hələ siyasi məhbus problemləri öz həllini tapmayıb. Orada çox ciddi məsələlər var. İlqar Məmmədovun məsələsi, onunla bağlı Avropa məhkəməsində qərarı var. Əli İnsanov məsələsi, onun müddəti artıq bitib, yenidən ona cinayətçi qaldırırlar. Digər məsələlər var, hamısının adını çəkə bilmirəm, ancaq hamı bilir ki, bu onlarla bəlkə də yüzü ötüb onların siyasi. Bütün bu məsələlərin fonunda hər bir Azərbaycan vətəndaşını indi narahat edən əsas məsələlərdə mən görürəm həm Qarabağ məsələsinin həllini, 2017-ci ildə bu artıq reallaşmalıdır, ya sülh yolundan, ya güc tətbiq etmək yolundan. Və bu 2015-ci ildən başlayan dərin sosial-iqtisadi böhran, ondan çıxış yolları. Söhbət Dağlıq Qarabağ, yəni Ermənistan-Azərbaycan münaqişəsindən düşdüsə də, təbii ki, aprel döyüşlərindən sonra Rusiya prezidentinin təşəbbüsü ilə Azərbaycan-Ermənistan hərbi əməliyyatları dayandırdı. Daha doğrusu Azərbaycan hücum vəziyyətində idi və Azərbaycana təzyiqlər oldu, Azərbaycan dayandırdı. Amma Rusiya tərəfi və Minsk qrupunun həmsədrləri danışıqların intensiv davam edəcəyindən, mühüm nəticələr olacağından xəbər verirdilər. Belə bir mühüm nəticələr olmadı, intensiv danışıqlar da olmadı. Və Ermənistan öz siyasətində yeni dəyişikliklər, yeni kodlar yaratdı. Rusiya ilə birgə qoşun hissələri yaratmaq, yeni, mühüm strateji müdafiə silahlarının nümayişi və ilə axıra. Və bu da göstərir ki, Ermənistan
yəni sülhə yaxın deyil. Azərbaycanın bəyanatlarından asılı olmayaraq Azərbaycan Xarici İşlər Naziri bəyanat verdi ki, yəni sülh müqaviləsinin üzərində işə başlayaq, işçi qruplar yaradılsın və ilə axıra. Bunun müqabilində yəni danışıqlarda bir irəliləyiş yoxdur. Müharibə, yəni hərbi əməliyyatların yenidən bərpa olunması fonunda ölkədəki sosial sülh, siyasi sülh bəs edirmi? Ki, Azərbaycan indiki hakimiyyət müharibə vəziyyətində mühüm irəliləyişə nail olsun. Bilirsiniz, iqtidar müxalifət münasibətləri nə qədər kəskin olsa belə, biz torpaq məsələlərində, Qarabağ məsələlərində həmişə çalışırıq vahid mövqedən çıxış eləməyə. Ola bizim bir-iki istisnalar ola bilər, ancaq ümumiyyətlə cəmiyyət bu məsələlərdə bölünməyib. İqtidarlı, müxalifətli, vətəndaş cəmiyyəti də biz hamımız hesab edirik ki, əgər mümkündürsə torpaqlar məhəlli planla sülh yolundan azad olunsun, yox bu mümkün deyilsə, Azərbaycan ordusu öz gücündən istifadə edib o torpaqları azad etməlidir. Bu mənada mən hesab edirəm ki, biz həm sülh yolundan, həm müharibə yolundan bu məsələnin həllinə çox yaxınlaşmışıq. Çox yaxınıq. Siz deyirsiniz, Ermənistan müqavimət göstərir. Bəli, Ermənistan hakimiyyəti müqavimət göstərir. Ona görə ki, 17 ildir, Tir-Peterson istifa gələndən sonra 17 ildə onlar öz xalqını aldırdılar ki, onlar Azərbaycanı məcbur eləyəcəklər Dağlıq Qarabağın statusunu tanımaq, Dağlıq Qarabağın müstəqilliyi ilə barışmaq. İndi bu alınmır. Bu artıq Tir-Peterson yenidən meydana gəlib deyir ki, məhəlli plandan başqa bir plan yoxdur və onun planı mən yenə də dəstəkləyirəm. Sarkisyanca və ondan əvvəlki prezident Köçəryan məsuliyyət daşıyırlar ki, 17 il öz xalqlarını aldadıblar, yanlış bir yolla aparıblar və öz xalqını da ağır bir duruma salıblar. Ona görə də onların müqaviməti var. Ancaq o müqaviməti sındırmaq üçün də təkcə Azərbaycan ordusunu yox, diplomatiya yolundan da müəyyən imkanlar var. İndi onun üzərində müəyyən çalışmalar gedir. Biz Türkiyənin Xarici İşlər Naziri bu vaxt açıq dedi ki, mərhələdə plan stolunun üstündədir. Türkiyə hakimiyyətində onunla tanışdı və o rayonlar azad olunmalıdır, Dağlıq Qarabağın ətrafında olan rayonlar və Türkiyə də bu planı dəstəkləyir. İndi əgər Ermənistan hakimiyyəti buna müqavimət göstərməyə başlayacaqsa, onda bunun iki yolu var. Ya həmin hakimiyyət dəyişə bilər, Levon Tir-Peterson təsadüfi deyil, dedi ki, onlar parlament seçkilərinə bax bu platforma ilə gedəcəklər, məhəlli plan və sülh platformasından gedəcəklər. Ya hakimiyyət dəyişə bilər, ya bu hakimiyyəti sındıra bilərlər, məcbur eləyə bilərlər, ya da Azərbaycan ordusu öz sözünü deyib, Azərbaycan ordusu da buna hazırlıq işləri görür. Siz fikir verin, 2016-cı ildə Azərbaycan ordusu çox böyük təlim keçirdi. İki təlim. Birinci təlimdə təqribən Qarabağ əməliyyatında iştirak edəcəyi deməli, müəyyən olunan qüvvələr iştirak elədilər. Təqribən 60 minə yaxın bizim ordu heyəti oldu, tanklar, nə bilim, başqa silahlar. Bu təlim faktiki olaraq Qarabağ əməliyyatına hazırlıq bir təlim idi. Ondan sonra Naxçıvanda raket sistemləri sınaqdan keçirildi. Bu da nəyə görə? Ona görə ermənilər əgər hədə qorxu gəlirlər ki, onlar raketlərlə başını vura bilərlər. Bu birincisi hərbi ekspertlər bunu şübhə altına alırlar. Belə raketlər onlarda yoxdur. Hətta İskəndərin ekspert variantı da başını vurmaq iqtidarında deyil, məsafə çox uzaqdır. Ancaq hətta nəzərə alsaq ki, bir neçə raket Azərbaycan paytaxtına çata bilər. Naxçıvandan, məsəl üçün, Ermənistan paytaxtına hardasa 64 kilometrdir. Hətta ondan da azdır. Birbaşa hava məsafəsi daha az. Daha azdır, 40 kilometrdir. Bizim orada onlarla yüzlərlə raketlərimiz var ki, onların paytaxtını tam dağıda bilərlər. Ona görə də həm ordu tərəfindən, həm diplomatiya tərəfindən müəyyən bir addımlar atılır və mən 2017-ci ildə gözləyirəm ki, bu məsələnin həllində böyük irəliləyiş olmalıdır. Ya Ermənistan hakimiyyətini sındırıb, mərhələli plan, yeganə çıxış yolu mərhələli plandır. Diplomatiyada başqa Qarabağ planının həlli planı yoxdur, bir dənə mərhələli plandır. Ya onlar buna razılıq verəcəklər, ya da ki, Azərbaycan ordusu o torpaqları azad edəcək. 2016-cı ildə konstitusiya dəyişiklikləri edildi. Daxili siyasətdən danışırıqsa da,
və referendum keçirildi. Amma konstitusiyaya edilən dəyişikliklər hələ də həyata keçirilməyibdir. Sizcə bunun səbəbi nədir? Adətən prezidentin səlahiyyətləri referendumla çox ciddi şəkildə artırılırsa, dəyişdirilirsə, ondan sonra növbədən kənar prezident seçkiləri keçirilir. Bu referendum nəticəsində də prezidentin səlahiyyətləri xeyli artırıldı. Və bircə misal gətirim ki, prezident öz fərmanı ilə birinci vitse-prezident təyin edə bilər. Birinci vitse-prezident də prezident səlahiyyətlərini icra edə bilməyəndə o icra edəcək həmin səlahiyyətləri. Bu çox ciddi dəyişiklikdir. Bu prezidentin səlahiyyətlərini xeyli dəyişdirilir. Ya bu referendum birbaşa qüvvəyə minəndə bu növbədən kənar prezident seçkiləri keçirilir, ya da ki, referenduma çıxarılan sənədlərdə qeyd olunur ki, falan dəyişikliklər bir müddətdən sonra, nişanlı ildən sonra həyata minəcək. Məsələn, 2018-ci ildən sonra, prezident seçkilərindən sonra bunlar qüvvəyə minəcək. Ancaq mən bildiyimə görə həmin sənədlərdə belə bir qeydlər yox idi. Hansısa bir maddələri 2018-ci ildən sonraki mərhələyə saxlamamışlar. Ona görə də hamı gözləyirdi. Hətta hakimiyyətin içərisindən də, hakimiyyətə yaxın olan, hakimiyyətin içərisindən olan insanlar da mətbuatda həmin növbədə kənar prezident seçkilərindən danışırdılar. Hətta bəzi adamların adlarını çəkirdilər. Kim layiqdir birinci vitse-prezident olmağa. Bu proses dayandı. Güman edirəm ki, bu hakimiyyət daxili məsələlərlə bağlıdır. Yəqin hansısa bir planlar tam hələ reallaşa bilmir. Ona görə də o məsələni saxlayıblar gələcəyə. Ancaq mən isə bilirəm, hüquq baxımından ya referenduma çıxarılan sənədlərdə qeyd olunmalı idi ki, hansısa maddələr, hansısa bəndlər qüvvəyə minəcək 1 ildən sonra, 2 ildən sonra, 3 ildən sonra, ya da onlar birbaşa qüvvəyə minirsə, onları icra etmək lazımdır. Ölkədəki siyasi münasibətlər sisteminə münasibətiniz necədir? İndiki siyasi münasibətlər sistemi ölkədə siyasi mühitin dəyişəcəyinə təkan verə bilərmi? Yəni, iqtidar-müxalifət münasibətləri, iqtidar-xalq münasibətləri, müxalifət-xalq münasibətləri, yəni, bax, bu fonda. Nəzəri cəhətdən hər şey mümkündür, təbii. Ancaq reallığa baxanda biz görürük ki, indi müəyyən bir gözləmə mövqeyi var. Həmin siyasi qüvvələrdə, həmin cəmiyyətdə. O gözləmə onunla bağlıdır ki, bu sosial-iqtisadi böhran 2015-də başladı, 2016-da davam etdi. Hər bir azərbaycanlı bunu hiss edir. Manat devalvasiya olunur, inflyasiya baş alıb gedir, 2 rəqəmdən yüksəkdir inflyasiya. Banklar bank kimi açıq fəaliyyət göstərmirlər, ondan artıq bank fəaliyyətini dayandırıb və kreditlər də verilmir. Hökumətin növbəti bax bu illərə hazırladığı planlarda, yol xəritələri də çox şübhəli şəxsən mənim üçün görünür. Nə mənada? Ona görə ki, misal üçün 3 ilə bunlar həmin plana görə 23 milyard manat investisiya, sərmayə qoyulmalıdır ki, həmin o planları həyata keçsinlər. Mənbə hardandır? Mənbə hardandır? Azərbaycanın büdcəsinin özünün 6 milyard kəsiyi var. Milli Bankın ehtiyatları 4-5 milyard arasındadır. Onlar da xərclənmirlər üçün hələ beynəlxalq öhdəliklər var, onları yerinə yetirmək lazımdır. Azərbaycanda son illərdə investisiya çox azalıb, ona görə ki, yaranmış durum, insanlar valyuta axtarırlar ki, alsınlar, xarici çıxarsınlar, buna məhdudiyyətlər qoyulub. Ona görə də həmin o 22-23 milyardı hardan kim gəlib o investisiyaları qoyacaq? Bu bir. İkincisi, hətta fikirləşək ki, kimsə hansısa bir təşkilatlarsa, birdən həvəsi ki, bu 23 milyardı Azərbaycana investisiya şəklində qoysunlar. Bundan əvvəlki illərdə indiki dollar kursunu biz manatla hesablasaq, 200 milyarddan artıq manat xərcləndi və ölkə böhrana düşdü. Kim zəmanət verə bilər ki, elə həmin adamlar indi bu 23 milyardla ölkəni vəziyyətdən çıxardacaqlar. Əslinə qalsa, burada iqtisadi islahatların keçirilməsindən bağlı hakimiyyətlə cəmiyyət arasında, ekspertlər arasında çox ciddi diskussiyalar olmalı idi. Bunu qapalı şəkildə hansısa bir planı hazırlamaq və həmin bu Azərbaycanın böhrana gətirən insanlarla o Azərbaycanı güya ki, o böhrandan çıxartmaq mümkün olacaq. Bu inandırıcı deyil. Azərbaycanda sistem dəyişməlidir, iqtisadi model dəyişməlidir.
struktur islahatları aparılmalıdır. Onunla bir yerdə vəhdət təşkil edərək kadr islahatları aparılmalıdır. Yəni yeni bir sistemi qurmaq lazımdır və yeni sistemi qura biləcək kadrlar bu işi aparmalıdırlar. Ancaq mən görürəm ki, hələlik o kosmetik islahatlardan söhbət gedir. Məşhur bir kəlam var, deyir ki, barjom içmək gecdir, artıq böyrəklər çürüyüb. Böyrəkləri vaxtında barjom içmək lazımdır ki, o böyrəklərin çürüməsin. Çürüyəndən sonra artıq barjom içmək gecdir. İndi də artıq bank sistemi dağılır, investisiyalar azalıb, inflyasiya baş alıb gedir, manat devalvasiya olunur. Belə bir şəraitdə kosmetik addımlarla, büdcəni biz belə bölürdük, indi başqa cür böləcəyik. Ancaq bu addımlarla nəsə iqtisadi durumu düzəltmək mümkün deyil. Vaxtilə 2006-cı ildə biz böyük bir layihə həyata keçirdik. 200-ə yaxın vətəndaş cəmiyyətinin aparıcı ekspertlərini dəvət elədik və Azərbaycanda 10 illik islahatlar proqramı hazırlayıb, kitab şəklində çap elədik və hakimiyyətə də göndərdik. Mən o işə rəhbərlik edirdim və orada giriş sözündə mən açıq yazdım ki, bax bu 10 il, 2006-cı ildən 2016-cı ilə kimi bu Azərbaycan üçün kritik bir dövrdür. Azərbaycana 100 milyardlarla dollarla gələcək. Əgər biz bu dollardan düzgün istifadə etməsək, ölkədə yeni bir iqtisadi model qurmasaq, 10 ildən sonra, yəni 2016-cı ildə biz dərin böhranla uzlaşacağıq. Dollarlar qutaracaq, ehtiyatlar azalanacaq, neftin qiyməti də aşağı düşəcək, neftin hasilatı da azalacaq. Ancaq iqtisadi model köhnə qalacaqsa, o 100 milyard 10 ilin ərzində əriyəcək, gedəcək və Azərbaycan çox pis durumda qalacaq. Bunu 2006-cı ildə biz xəbərdarlıq etmişdik. Demişdik ki, bu belə olacaq. Və hətta orada mən belə bir misal gətirirdim ki, gələcək nəsillər ola bilsin ki, bizdən daha ağıllı olsunlar, daha effektli işləsinlər. Ancaq onlarda həmin imkanlar olmayacaq. Artıq o imkanları biz bu 10 ildə əldən verəcəyik. Ona görə o islahatlara çağırışlar və təkliflər o dövrdə heç bir nəticə vermədi. İndi də hazırlanan o sənədlərə biz baxırıq ki, həmin insanlar ki, Azərbaycanı bu böhrana gətirib çıxardıblar. Onlar deyirlər ki, haradasa havadan möcüzə kimi kimsə gətirib 23 milyard manat qoyacaq və bu investisiyalarla da biz Azərbaycanı bu çətin durumdan çıxardacağıq. Bu bilirsiniz, əvvəlki layihələrin, əvvəlki bu 100 milyardlarla dollar dağıldığı bir dövrdə gözəl layihələr var idi. Fərman şəklində verilirdi. Regionların inkişafı, orta və kiçik biznesə dəstək, nə bilim başqa layihələr. Onlar da çox gözəl yazılmışdı. Kağız üzərində qaldılar. Struktur islahatları lazımdır, yeni iqtisadi model qurmaq lazımdır. Bunu da həyata keçirə biləcək kadrlar lazımdır. Hardan başlamaq lazımdır? Yəni bax, indi hökumət strateji planlar hazırlayır, yol xəritələri hazırlayırlar. Yəni bu vəziyyətdən çıxışdırmı? Yoxsa struktur islahatları başlamalıdır, kadr islahatları başlamalıdır. Hardan başlamaq? Birinci addım olmalıdır kadr islahatlarından struktur islahatlara. Mən bu başdan bir məsələni... Köklü kadr islahatları yoxsa... Bəli, mən indi bu başdan qeyd edeyim ki, bizi qulaq asan insanlar düzgün başa düşsünlər. Söhbət burada vəzifə davasından getmir. Mən hesab edirəm ki, əgər Azərbaycanın prezidenti öz ən yaxın qohumunu gətirib kömrüyün ya vergilərin başında qoysa və desə ki, kömrükdə və vergilərdə tam şəffaflıq olmalıdır. Heç bir kölgə biznesi olmalı deyil. Heç bir insafçılıq olmalı deyil. Bizim büdcəmiz 2 dəfə artardı. Necə ki, Gürcüstanda heç bir sərmayə qoymadan, bunlar 23 milyard axtarırlar, hardan tapacaqlar bəlli deyil. Ancaq Gürcüstanda heç bir sərmayə qoymadan, yalnız kömrükdə və vergilərdə şəffaflıq təmin etməklə vaxtilə Saakashvili Gürcüstanın büdcəsini 2-3 dəfə artırdı. Azərbaycanda da bu mümkündür. Hətta deyirəm, öz ən yaxın adamlarını, ən yaxın qohumlarını qoysunlar həmin vəzifəyə, ancaq həmin onlara deməli tapşırıqlar verilsin. Yox, onun əvəzinə hətta ən radikal bir müxalifətdə olan bir adamı gətirib indiki sistemdə həmin vəzifəyə təyin elə. Deyək ki, sənin üçün yaxşı bir yer vermişik, dolan və bizim tapşırıqlarımızı yerinə yetir. Onun heç bir nəticə verilməyəcək. Onun üçün söhbət burada partiya məsuliyyətindən getmir, ad familiyadan, qohumluqdan getmir. Yeni sistem qurmaq lazımdır. Yeni sistemi də yeni kadrlarla qurmaq lazımdır. Yəni qohumları gətirməlidir, yoxsa azadlıqlar olmalıdır? Azadlıqlar, iqtisadi azadlıqlar da ona aiddir. O da azadlıqlardır. Siz bilirsiniz, indi məhkəmələr gedir. Həm Beynəlxalq Bankınla bağlı, həm də
Milli Təhlükəsizlik Nazirliyi ilə görün 10 illər ərzində dövlətin əsas sütunları olan Milli Təhlükəsizlik Naziri və beynəlxalq bax, görün bu iş adamlarının başına nə oyunlar bunlar açırdılar. Azərbaycan iqtisadiyyatının başına nə oyunlar açırdılar. Acaba bu təkcə bu iki qurum deyil idi. Başqa qurumların fəaliyyətində nöqsanları mı yox idi? Siz o dövrdə iş adamlarından soruşsaydınız ki, sizə ən çox mane olan amillər nədir? 3-4 dənə amil çəkərdilər ən azı. Onların içində bunlar da ola bilərdi. Ancaq bunlardan başqa onlara mane olan icra strukturları da var idi. Onlardan mane olan kömürlük də var idi. Onların içində mane olan vergilər sistemi də var idi və s. Yəni bütün bu sistem dəyişməlidir. Bu sistem yenidən qurulmalıdır, yeni modellə qurulmalıdır. Yəni məhkəmə sistemi, məhkəmə sistemi bilirsiniz, media azadlığı. Hansısa bir ölkəyə uçursan, samolyotda bir broşur verirlər ki, bu ölkəyə investisiya gətir. Orada birinci şərt kimi qoyurlar ki, bizim ölkədə müstəqil məhkəmə sistemi var. Hər bir bu ölkəyə sərmayə qoyan insanlar üçün bu bir nömrəli şərtdir ki, Allah eləməsin, orada bir mübahisə olsa, mən gedib məhkəmədə sübut eləyib öz hüquqlarımı qoruya bilərəmmi, yoxsa yox. Ona görə də biz bu, hətta siz buna bir politologiyada buna deyirlər avtoritar modelləşdirmə. Dünya təcrübəsində bu olub. Çilidə Pinochetin dövründə olub, Türkiyədə hərbiçilərin dövründə olub, Cənubi Koreyada bu olub. Orada da islahatlar aparılıb, siyasi azadlıqlar məhdudlaşdırılmış bir vəziyyətdə. Ancaq o islahatların istiqaməti nə olub? Qanun aliliyi, insafçılığı aradan qaldırmaq, korrupsiyanı aradan qaldırmaq, iş adamları üçün şərait yaratmaq, məhkəmələrin müstəqilliyi üçün iş adamları bilsinlər ki, prezidentin yox, nazirin yox, qanun onların müdafiəsindədir. O şəraitdə avtoritar modelləşdirmə aparıblar. Amma azadlıqlar olmadan avtoritar modelləşmə də mümkün deyil. Yox, o proseslərdə siyasi islahatlar, siyasi hüquqlar ikinci mərhələdə gəldi, qaçılmazdır. Əgər sən avtoritar modelləşdirmə aparırsansa, bu birbaşa yox, dolayısı demokratiyaya yol açır. Ona görə yeni orta sinif formalaşır, məhkəmələrin müstəqilliyi artıq təmin olunur və s. Bunlar hamısı demokratiya aparan yoldur. Daha uzun yoldur. Birbaşa yol həm iqtisadi, həm hüquqi, həm siyasi islahatları eyni vaxtda aparmaqdır. Dolayısı yol avtoritar modelləşdirmə aparılmalıdır. Ancaq o şərtlə ki, korrupsiya ilə mübarizə, məhkəmələrin müstəqilliyi, insafçılığa son qoymaq, bunlarla birlikdə. Ancaq bunları da etməyəndə onda avtoritarlıq var, ancaq modernləşdirmə olmur. 2017-ci ildən nə gözləyirsiniz? Ölkədə sosial, siyasi sülhlə bağlı problemlər yaşana bilərmi? Yəni yeni sosial sifarişlər, siyasi sifarişlər meydana gələ bilərmi? Belə gözləntilər var, təbii. Əgər vəziyyət daha da pisləşəcəksə, əgər insanların dolanışı bundan da daha ağır olacaqsa, indi hərdən bir insanlar buna etiraz edirlər. Hardasa oxuyursan ki, kimsə gedib icra strukturlarının üstünə, kimsə yolları bağlayır və s. Ona görə bu sosial problemlər dərinləşəndə, ağırlaşanda təbii ki, belə bir sosial partlayışlar da ola bilər, sosial sifariş də ola bilər və o siyasi proseslərə çevirə bilər. Vaxtilə o Ərəb baharı nədən başladı? Bir bazarda bir dənə göyərti satanın taleyi ilə bağlı idi. O bir elə bir ki, bir ildırım kimi bu partladı, yayıldı və ölkədə böyük bir sosial-iqtisadi dalınanda siyasi bir böhran başladı. Bir vətəndaş kimi mən bunu Azərbaycana arzulamıram. Ona görə deyirəm, islahatları keçirmək lazımdır. Bugünkü məmurlarla, bugünkü yanaşma ilə Azərbaycanda dərin, ciddi islahatlar keçirmək mən hesab edirəm mümkün deyil. Və bu açıqlanan planlar da bunu göstərir. Elə elementar sual verirəm. Bu 3 ilin ərzində 23 milyard dollar vəsait, 23 milyard manat vəsaiti kim gətirib Azərbaycan iqtisadiyyatına qoyacaq? Azərbaycanın öz imkanları yoxdur bunu etməyə. Halbuki başqa yolu var. Qonşu ölkələrdə biz bunu görürük. Heç bir vəsait qoymadan vergidə və kömürlükdə qayda-qanun yaratmaq, şəffaflıq yaratmaq, kölgə iqtisadiyyatına son qoymaq bu büdcəni 2-3 dəfə artırır, heç bir vəsait qoymadan, yalnız siyasi qərarlarla. Ancaq bu düzgün yolu kənara qoyub... Stalin hökumətində də vergidə, gömrükdə, ümumiyyətlə məhkəmə sistemində yəni bir qayda-qanun var idi.
Amma kimin dövründə? azadlıqlar Stalin dövründə. Amma azadlıqlar olmadığına görə. Stalin dövrü tamam Məsələn, başqa. 39-cu ildə Stalin adam başına düşən gəlirlərə görə Avropaya çatmaq və onu ötüb keçmək haqqında plan işləmişdi. Nəticəsi nə oldu? Azadlıqlar olmadan. Ona görə də biz o misal gətirəndə Türkiyəni misal gətiririk, Cənubi Koreyanı misal gətiririk, Çilini misal gətiririk ki, orada aparılan islahatlar yenə də həmin ölkələri demokratiya gətirdi. Ona görə ki, orta sinif formalaşdı. Ona görə ki, məhkəmələr müstəqil oldu. Ona görə ki, iqtisadiyyatın bütün sahələrində şəffaflıq yarandı. Bunun arxasınca demokratiyanın gəlməsi artıq qaçılmaz olur. Ona görə də deyirik ki, avtoritar modernləşdirmə təcrübələri də dünyada var. Ancaq onlar yalnız büdcəni bölüşdürməklə məşğul deyildilər. Onlar korrupsiyaya qarşı mübarizə aparırdılar, məhkəmə müstəqil sistemi yaradırdılar, şəffaflıq yaradırdılar, vergilərdə də, körmükdə də və s. Bunların hamısını edəndə bu demokratiya keçid də çox rahat olur. Həm insanların sosial durumu yaxşılaşır, həm insanların maaşları, pensiyaları artır, həm stabil, davamlı, güclü iqtisadi model qurulur, həm də demokratiya keçid təmin olunur. Təəssüflər olsun ki, avtoritarlıq olanda, ancaq həmin islahatlar olmayanda, onda bu nəticələrə gəlmək mümkün deyil. Amma gəlin etiraf edək ki, zaman da dəyişibdir. Bütün investorlar, bütün ciddi maliyyə bank mərkəzləri bütün informasiyaları informasiya mənbələrindən alır. Hansı ölkə ilə bağlı, hansı sistemlə bağlı bəd informasiyalar varsa da heç kim qorxur və o ölkəyə üz çevirmir. Bax, bununla bağlı. Yəni, mühit dəyişibdir. Çili devri də dəyişibdir. Bəli. Koreya devri də dəyişibdir. Artıq informasiya, kommunikasiya sistemləri, hər şey dəyişibdir. Bax, bu mühitdə azadlıqlar verilmədən inkişaf ola bilərmi? Gürcüstan praktikası. Gürcüstan praktikası da onu göstərir. Ancaq Gürcüstan hakimiyyətinin də aqibəti bəllidir. O gözəl islahatları keçirən hakimiyyət sonra seçkiləri də uduzdu. Bilirsiniz, mən sizin sualınıza bir qismən cavab verdim. İndi ola bilsin ki, hansısa bir yeni bir məqamları da demək vacibdir. Bu azadlıqlarla, demokratiya ilə bağlı bütün dünya təcrübəsi onu göstərir ki, bu stabil, addım-addım gedən bir proses deyil. Bunun güclənən dövrü olur, bunun geriləmə dövrü olur. Biz baxırıq 30-cu illərdə Avropada artıq demokratik sistemlər qurulmuş bir məkanda birdən avtoritar faşist rejimləri quruldu. Və təkcə Almaniyada yox, təkcə İtaliyada yox, qonşu ölkələrdə də, Polşada da belə idi, Pribaltikada da belə idi. Bu bir dalğa idi. Demokratiya dalğasının arxasınca geriləmə olur. Bu 60-cı, 70-ci illərdə belə oldu Latin Amerikasında da. Bu indi Ərəb baharını biz çox böyük ümidlərlə qarşılayırdıq, görürük ki, orada da geriləmələr var. Ukraynada nələr baş verir, biz görürük. Gürcüstanda bu uğurlu islahatlardan sonra müəyyən geriləmələr var, biz bunu da görürük. ABŞ-da Trump kimi bir adamın seçilməsi, biz bunu da görürük. Fransada, Almaniyada o tipli siyasətçilərin meydana gəlib və indi hakimiyyət onunla mübarizə aparmasını biz onu da görürük. Yəni, bu böyük bir tarixi bir prosesdir. Bunun biz irəli dalğalarını da görürük, bunun geriləmələrini də görürük. Ancaq bütün bunların hamısı o demək deyil ki, islahatlarla bağlı, köklü islahatlarla bağlı hansısa bir mərhələdə biz ləngiyə bilərik, geri çəkilə bilərik. Onlar davamlı olmalıdır. Ona görə ki, bu dalğa da qutaracaq, yeni bir mərhələ başlayacaq. Ancaq əldən verilən imkanlar, iqtisadi imkanlar, bu yeni nəsil, bizdən daha ağıllı olacaq. Müxalifətdən də daha ağıllı olacaq, iqtidardan da daha ağıllı olacaq. Ancaq o yeni nəsildə bu imkanlar olmayacaq. Bu imkanların bir qismini, böyük bir qismini biz artıq itirdik 2006-2016-cı illərdə. Onu bərpa eləmək mümkün deyil. Çox çətindir. Onun 10%-ni, 20%-ni bərpa eləmək mümkün deyil. İndi ki, hələ başqa imkanlar hələ əldən verilməyib, bu köklü islahatları keçirmək lazımdır ki, gələcək nəsilə biz sabit inkişaf etmiş bir modeli qoyub gedə bilək. Yox, bunu da edilməsə, onda yeni nəsil, gələcək nəsillər daha çətin, daha ağırlı bir problemlərlə üzə qalacaqlar. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm. Siz də sağ olun.